Salam, bugün səhər saatlarında yeni yetmə güləşçiləri yarışa aparan avtobus qəzaya düşüb. Qəza nəticəsində bir uşaq hadisə yerində vəfat edib. Bugün səhər saatlarında Ələt-Astara avtomobil yolunun Salyan rayonundan keçən 72-ci kilometrində ağır yol nəqliyyat hadisəsi baş verib. Məlumata görə, Şirvan şəhərində yeni yetmə güləşçiləri Cəlilabad şəhərində keçiriləcək yarışa daşıyan Mercedes Vito markalı 90SL765 dövlət nömrə nişanlı mikroavtobus idarəetməni itirərək aşıb. Hadisə nəticəsində avtomaşında olan 11 yaşlı güləşçi dünyasını dəyişib 7 nəfər müxtəlif xəsarətlər alaraq Salyan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Aynı televiziyası yenidən fəaliyyətini bərpa edə bilər. Bu barədə elə kanalın rəhbəri Vahid Mustafayev məlumat verib. Onun sözlərinə görə, 2016-cı ilin iyun ayında Türkiyədə dövlət çevrilişinə cəhdlə bağlı Azərbaycanda aparılan tədqiqatlarda Aynis yayın və media şirkətinin hər hansı bir günahının olmadığı tam sübuta yetirilib. Ramazan ayının başlandığı bu mübarək gündə bir şad xəbəri də bölüşmək istəyirəm. Bir müddət əvvəl Azərbaycan Respublikasının Baş Prokurorluğundan 3 ilə yaxın gözlədiyimiz ANS-ə tam bəraət qazandıran məktub aldıq. Bunu ANS Yayın və Media şirkətinin prezidenti Vahid Mustafayev deyib. Stat, məktubda deyilir ki, 2016-cı ilin iyun ayında Qardaş Türkiyədə dövlət çevrilişinə cəhdlə bağlı Azərbaycanda aparılan tədqiqatlarda ANS Yayın və Media şirkətinin hər hansı günahının olmadığı tam sübuta yetirildi. Bu deməkdir ki, ANS Türkiyə və Azərbaycan xalqı və dövləti daim bizə etimad göstərən ölkələrimizin prezidenti və daim bizi qoruyan Allah qarşısına təmiz və üzü ağ olduğumuzu ispat etdi. Çingiz demişkən, heç kim və heç nə unudulmayacaq statın sonu. Gürcüstanın baş naziri Azərbaycanla sərhəd barədə bəyanat verib. O, Azərbaycanla sərhədin müəyyən olunması üçün yaradılacaq komissiyaya Gürcüstanın bütün dövlət qurumlarının nümayəndələri daxil olacağını və delimitasiya-demokrasiya prosesinə başlanılacağını deyib. Azərbaycanla sərhədinin müəyyən olunması üçün yaradılacaq komissiyaya Gürcüstanın bütün dövlət qurumlarının nümayəndələri daxil olacaq və delimitasiya, demokrasiya prosesinə başlanacaq. Bu barədə Gürcüstan baş naziri Mamuka Baxadze İmedia televiziya kanalının efirində yayınlanan xronika verilişində bildirib. Baş nazir sərhədin müəyyən olunması üzrə prosesin çətin və çox zəhmət tələb edən məsələ olduğunu deyib. O həmçinin deyib ki, bu məsələ gürcülər üçün çox emosionaldır və hamını yoxlanmamış informasiyalardan çəkinməyə dəvət edib. Gürcüstan və Azərbaycan dost və tərəfdaşdır. Biz bu məsələni həll edəcəyik deyə Baxadze bildirib. ATƏT-in mətbuat azadlığı üzrə nümayəndəsi Arlen Dezir Real televiziyasını tənqid edib daha dəqiq desək, kanalda müəllif verilişi aparan Mirşahin Ağayevi. ATƏT-in mətbuat azadlığı üzrə nümayəndəsi Arlen Dezir jurnalistin şəxsi həyatına müdaxiləyə və təhqir məzmunlu verilişin efirə buraxılmasına görə Real televiziyasını pisləyib. Belə şeylər ciddi narahatlıq doğurur. Bunlar təhlükəli və qeyri-etikdir. Bu, həmçinin jurnalistin şəxsi toxunulmazlıq hüququnu pozur, deyə Arlen Dezir Twitter hesabında yazıb. Söhbət sözü gedən telekanalın rəhbəri Mirşahin Ağayevin müəllif proqramından gedir. O, ABŞ-da yaşayan jurnalist Sevinç Osman qızını heç bir fakt göstərmədən Amerikanın xüsusi xidməti ilə əməkdaşlıqda və dövlət maraqlarına xəyanətdə ittiham edir. Mirşahin Ağayev həmçinin Sevinç Osman qızının şəxsi yazışmasını efirə verərək onu əxlaqsız davranışda ittiham edib. Rusiyada növbəti təyyarə qəzası mayın 5-də Moskvadan Murmanska uçan Aeroflot aviaşirkətinə məxsus sərnişin təyyarəsi təcili geri qayıdıb və Şermetova hava limanına qəza eniş edib. Eniş zamanı yanğın baş verib təyyarədə 78 nəfər olub, onlardan 41-i həlak olub. Rusiyanın Aeroflot aviaşirkətinə məxsus Superjet SSJ-199 tipli təyyarəsi Moskvanın Şeremetyevo havalimanında qəza eniş edib. Moskvadan Murmanska uçan təyyarə göyə qalxdıqdan 28 dəqiqə sonra geri dönüb və sonra məcburi eniş edərkən alovlanıb. Təyyarədə 78 nəfər olub, onlardan 41 nəfəri həlak olub. Azərbaycan Prezidenti İlham Əliyev hadisə ilə bağlı Rusiya Federasiyasının Prezidenti Vladimir Putinə başsağlığı verib. Sosial şəbəkələrdə baş verən yanğın zamanı hava gəmisinin içərisindən çəkilən görüntülərdə yayılıb.
Respublikaçı Alternativ Partiyasının üzvü olan Mirzə Babayevin nəvəsi Emin Babayev Səbail rayon məhkəməsinin qərarı ilə 200 manat cərimə olunaraq sərbəst buraxılıb. Mayın 4-də polis tərəfindən saxlanılan Respublikaçı Alternativ Partiyasının üzvü olan Mirzə Babayevin nəvəsi Emin Babayev Səbail rayon məhkəməsinin qərarı ilə 200 manat cərimə olunaraq sərbəst buraxılıb. Bu barədə partiyanın idarə heyətinin üzvü Natiq Cəfərli məlumat yayıb. O deyib ki, məhkəmə Babayevin polisə tabe olmamağının bir qismini haqlı sayıb, amma telefonla söhüş söhməsi təsdiqlənməyib. Polislərin ifadələri ziddiyyətli olub və bir-birini təksib edib. Natiq Cəfərli apellyasiya şikayəti verəcəklərini də söyləyib. Mayın 1-də Bakı şəhərində narkotik vasitələrin qanunsuz dövriyyəsi ittihamı ilə həbs olunmuş Baku Press Milli İnformasiya Agentliyinin rəhbəri Şəfəq Ağacanın oğlu prezidentə müraciət edib və o anasının şərlənərək həbs olunduğunu deyib. Mən Fuad Cəfərli, Baku Press Milli İnformasiya Agentliyinin rəhbəri, təsisçisi və baş redaktoru jurnalist Şəfəq Ağacanın oğluyam. Mən buradan bir daha dövlət başçımıza, cənab İlham Əliyevə və vitse prezidentimiz xanım Mehriban Əliyevəyə səslənirəm. Və onlardan xahiş edirəm ki, anama atılan bu şər və böhtana qarşı olan bütün məsələləri öz nəzarətləri altına götürsünlər və məsələ tam olaraq haqq və ədalət prinsipi əsasında çözülməyə, həll olunmağa gedilsin. Buradan demək istəyirəm ki, bir açıqlama vermək istəyirəm ki, anamı, jurnalist Şəfəq Ağacanı narkotik alıveri ilə günahlandırırlar. Yəni, təbii ki, hər kəs bilir nəyin nə olduğunu, şərləndiyini çox gözəl, çox yaxşı onu tanıyanlar çox yaxşı bilir. Hal-hazırdakı vəziyyətləri görən insanlar, xalqım da bunu çox yaxşı bilir. Mən sadəcə bir şeyi sizin diqqətinizə çatdırmaq istəyirəm. Şəfəq Ağacanın nə evi, nə maşını, diqqət edin, bahalı demirəm, ümumiyyətlə nə evi, nə maşını, nə hər hansısa bir qızılı, dəyərli bir qızılı, nə bilim, gümüşü, nə bilim, belə almazı, brilliantı, heç nəyi yoxdur. Mən hal-hazırda Türkiyədə təhsil alıram, magistr təhsil alıram. Və bir neçə dəfə ona böhtanlar atılmağa çalışılıb bəzi məmurlar, bəzi insanlar tərəfindən. Hətta Şəfəq xanım, Şəfəq Ağacan o jurnalist xanımdır ki, o jurnalistdir ki, Azərbaycanda əgər səhvim varsa üzr istəyirəm, amma bildiyim qədərlə ilk və tək jurnalistdir ki, Azərbaycan millət vəkili ilə məhkəməyə getdi və məhkəməni uduzmadı. Şəfəq xanım güclü xanımdır, inanın səmimiyyətimə. O, bugün aclıq aksiyası elan eləyib və heç bir şey yemir, içmir, qidalanmır. Və anamın səhətində ağır problemlər var. O, xroniki anemiya xəstəliyindən, qan azlığı xəstəliyindən ciddi şəkildə əziyyət çəkir. Və mən bəzi şeyləri demək istəyirəm ki, mən səhiyyəmizə də tam olaraq güvənmirəm. Ona görə anamın hal-hazırda vəziyyəti necədir, heç bir məlumatım yoxdur, buna görə də çox narahatam və mən şiddətli qınıyıram bu məsələni. Hər kəsdən də çox xahiş edirəm ki, dəstək olsunlar, mübariz olsunlar. Yəni, bizim milli qəhrəmanımızın, bizim şəhidimizin adı kimi mübariz olaq, mübariz xalq olaq. Bugünə qədər necə olmuşuqsa, bundan sonra da daha güclü olaq. Mən hər kəsdən xahiş eləyirəm ki, mənim sözümə qulaq versinlər və bəzi media nümayəndələrindən xahiş eləyirəm ki, obyektiv olun. Hətta xahiş eləmirəm, tələb eləyirəm. Siz şəxsiyyət olaraq öz fikirlərinizi necə istəyirsiniz bildirə bilərsiniz, o sizin şəxsiyyətinizə bağlı bir şeydir. Amma bir media olaraq, bir qurum olaraq bunu eləməli deyilsiniz. Mən bir video lentinə baxdım, bir xəbər paylaşılmışdı, hal-hazırda dəqiq yadımda deyil adı həmin kanalın. Amma bir şey demək istəyirəm. Videonun əvvəlində səs var, amma lakin axırda Şəfəq Ağacanın polis maşınına mindirilərkən mən şərlənmişəm, bu böhtandır, bu şərdir və mən aclıq aksiyası elan eləyirəm sözləri videoda səssizə alınıb və verilməyib. Amma video gedir, səs kəsilib, video gedir. Bu nə dərəcədə düzgündür, necə bir maddi, necə bir mənəvi maraqları var, inanın, yəni, çox maraqlıdır. Yəni, belə bir jurnalistləri, belə bir insanları görəndə, yəni onların yerinə mən utanıram, xəcalət çəksinlər. Ən azından
həmkarlarıdır, yəni ən azı ən çoxu da yoxdur. Xalqıdır, vətəndaşıdır, həmkarıdır. Jurnalistin eləməli olduğu tək iş var, o da xalqının yanında olmaqdır. Dövlət başçısının yanında olmaqdır. Problemləri aktuallaşdırmaqdır. Hər kəs istədiyi kimi hərəkət eləməməlidir o ölkədə. Hər kəs səhvlər eləyir və bu mediada işıqlandırılmalıdır tərəfsiz olaraq. Və dövlət başçısına, lazımi orqanlara bunlar hamısı getməlidir və onlar da bu haqda tədbir görməlidir. Amma bəzi jurnalistlər çox əfsuslar olsun, heyflər olsun ki, bəzi maddi, mənəvi maraqlarını güdərək bunu heçə sayırlar. Təşəkkür edirəm, bu qədər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidilə, hələlik.